İkinci xəlifə Ömər ibn Xattab radiyallahu anhu onun necə sərt insan olduğu hamınıza bəllidir. Şeytan onunla bir yol üstünə çıxdıqda üzbəyiz gəldikdə yolunu dəyişdirib başqa yolla gedərdi. Onun qorxusundan yolunu dəyişdirib başqa yolla gedərdi. Amma Ömər ibn Xattab Allahın bu ayəsini oxuyur. İnnə azəbə rabbikə ləvaqi sənin Rabbinin əzabı baş verəcəkdir. Mütləq baş verəcək, o qiyamət günü mütləq gələcəkdir. Bu ayəni oxuduqdan sonra o qədər ağlayır ki, ağlamaqdan xəstələnir. Ömər ibn Xattab ağlayır. Təsəvvür edirsinizmi? Radiyallahu anhu həmsinin qadınla olan hadisəni yadınıza salın. Rəyyətindən olan kasıb bir qadına rast gəlir. Qadının heç nəyə olmadığından qazanda boş suyu qaynadır, içinə də bir oğuz daş atır ki, güya yemək pişirir. Balalarının başını aldadır. Ömər ibn Xattab radiyallahu anh bunun səbəbini soruşduqda deyir ki, Allah Ömərin cəzasını versin. O bizi bu günə qoyur. Yeməyə heç nə tapmırıq. Ömər heç nə demir. Radiyallahu anh. Gelir iki kisə ərzaq doldurub qadına gətirib verir və deyir ki, sabahları filan yerə gələrsən, yenə də sənə ərzaq verərlər. Qadın deyir ki, Allah eləsin səni Ömərin yerinə xəlifə təyin etsinlər. Ertəsi gün onun yanına gəlir və içəri daxil olduqda görür ki, Ömər həmin adam, dünən gördüyü adam başda oturub, sahabələr ona yaxınlaşır, deyir, ya Əmir əl-Muminin, bura bir möhür imza at. Başa düşür ki, dünən qarğış elədiyi adam xəlifənin özü idi. Sakitcə aradan çıxmaq istəyir. Ömər radiyallahu anh onu çağırtdırır. Deyir ki, qorxma, sənin dediyin sözü elə mən layiqəm. Rəyyətindən xəbərsiz olan hər bir rəhbər bu cür sözlərə layiqdir. Ona kifayət qədər ərzaq verir. Sonda da deyir ki, səhabələrin huzurunda de ki, sən mənə halallıq verirsən, məni bağışlayırsan. Qadın da ona halallıq verir, onu bağışlayır. Görün, bunu kim edir? Əmir əl-Muminin radiyallahu anhu